Bu mövzumuz olacaq. ABAK üzərində böyük qardaşların hesablanması. Demək, böyük qardaşlar sizə dedim ki, onun tamamlayıcılarıdır. 1-ə 9, 2-ə 8, 3-ə 7, 4-ə 6, 5-ə 5, 6-ə 4, 7-ə 3, 8-ə 2, 9-ə 1-dir. Böyük qardaşları necə hesablayırdıq? Kiçik qardaşlarda bildiyimiz kimi toplanmasında qardaş bağlayıb 5 asırdıqsa, böyük qardaşların toplanmasında da onun tamamlayıcılar olduğuna görə qardaşı bağlayıb 10 asacaq. Əlimizdə göstərdik, ilk dərsimizdə Türk üsulunda əlimizdə göstərdik. İndi isə ABAK üzərində misalları tərtib edək. Misallarla aydınlaşdırım, daha aydın başa düşərsiniz. Məsələn, burada bir misal götürək. 8-ci misala baxaq. Baxın, burada 2-dir. 2. Üstünə 7 gəlməyim. Gəlirəm 5, 6, 7. Düzdür. Yox, əstəxdirlər, bağışlayın. Mən səhv baxmışam, misala. 2-nin üstünə 2 gəlməyi. 2-dir, üstünə 2 gəldi. Sonra da üstünə 7 gəlməyi. 7 gəlməyi də neyini? 7-nin qardaşı, böyük qardaşı 3-ü çıxırıq, 10 açırıq. Sonra üstünə 2 gəlirik. 2 gəldi, sayımız neçə elədi? 13. Baxın, burada da cavab 13-dür. Yaxşı, keçək başqa bir misalla. Aha. Məsələn, buradan 6-cı misala baxaq. 30 7 5, 6, 7. Sonra üstünə bir gəlirik. Üstünə 7 gəlmək. 7 gəlmək. 7-nin qonşusu, pardon, 7-nin qardaşı 3-ü çıxırıq, 10-u açırıq. Üstünə gəlirik 50, 4-ünü. Sonra çıxırıq 20, 7-sini. 5, 6, 7. Cavab neçə elədi? 50, 60, 70, 2.